Budapeşt, Avrupa kitesinin şerginde yerleşir. Macaristan Respublikası'nın payitahtıdır. Sahesi 525,12 kvadrat kilometr, ehalisi 1.800.000 nəfərdir. Eradan əvvəl 1-ci əsrdə Budapeştin hazırda yerləşdiyi ərazidə ticarət və sənət mərkəzi olub. Macar tayfalarının buraya gəlməsi təxminən 895-ci il təsadüf edir. Adı ilk olaraq Buda olub, sonra isə Peşt hissəsi salınıb. Burada tarixlə bağlı orta əsrlərə aid abidələr və binalar tikilib. Binaların bəziləri hazırda inzibati idarə etmə yeri kimi istifadə olunur. Budapeşt Dunay çayının sahilində yerləşir. Elə bu çayın sahilində də Macaristan parlamentinin binası var. Bu möhtəşəm binanın tikintisinə 1885-ci ildə başlanılıb. 691 otağı var. Saraya daxil olmaq üçün isə 27 qapıdan istifadə olunur. Dunay çayı şəhəri iki yerə ayırdığından bir tərəflə digər tərəfi birləşdirmək üçün körpülər lazım olub. Lazım olduğu üçün də tikilib. Onlardan ən maraqlısı isə asma körpüdür. Körpü şəhərin iki hissəsini, yəni Budanı Peşt ilə birləşdirir. Avtomobil və piyadalar üçün olan körpü 1849-cu ildən fəaliyyət göstərir. 375 metr uzunluğu olan körpünün gecələr daha yaxşı görüntüsü var. Macaristan Dövlət Opera Teatrı 1884-cü ildə tikintisinə başlanılıb. Buranın akustika səviyyəsi möhtəşəmdir. Təsəvvür edin, Avropada La Scala və Paris Opera Teatrından sonra 3-cü yerdədir. Budapeşt mərkəzi bazarı. Orta əsrlərdə tikilsə də, yəni qədim olsa da, burada satılan mallar yenidir. Bəli, Dunay çayının sahilində yaxşı bir park var. Budapeştin mərkəzi parkı. Parkda isə müxtəlif cür əylənmək mümkündür. Parkın ətrafında isə orta əsrlərə aid qəsrlər mövcuddur. Yeri gəlmişkən, həm də Müqəddəs Stefan kilisəsi də burada yerləşir. Katolik kilisədir. 1851-ci ildən 1905-ci ilə qədər olan müddətdə tikilib. Termal hovuz. Bu hovuz Avropanın ən böyük hovuzudur. Qış, yay, fərqi yoxdur. Bura fəaliyyətdədir. Müxtəlif hündürlüklərdən isə şəhərin mənzərəsini seyretmək mümkündür. Həm də mümkün qədər Budapeştdə çox gəzmək lazımdır. Çünki gəzdiyiniz hər yer adamı məlumatlandırır. Şəhərin zənginliyini göstərir.